Rusiyalı dəb tarixçisi, sənətşünas və teleaparıcı Aleksandr Vasilyev Bakıya gəlib. Doğru Xəbər Magazin xəbər verir ki, o bu barədə Instagramda paylaşım edib. Vasilyev qeyd edib ki, ilk dəfə Bakı atası ilə 1971-ci ildə məşhur Azərbaycanlı rəssam Tahir Salahovun dəvəti ilə gəlmişdi. Bakı bizi xalça festivalı, dadlı restoranları, sarayları və muzeyləri, həmçinin qayaüstü rəsimləri ilə şöhrət qazanmış Qobustan qoruğuna səfərlə sevindirdi, deyə Rusiyalı məşhur bu dəfəki səfərində yazıb. Məlumat üçün onu da qeyd edək ki, Aleksandr Vasilyevin Instagram hesabında 1 milyon 400 mindən çox izləyicisi var.